Gardenluxe-a xoş gəlmisiniz. Gardenlux kimdir? Hansı layihələr üzərində fəaliyyət göstərir? Yaxından tanış olaq. Avtomatik pergola xüsusi tellərdən hazırlanan, üzərinə alov düşərsə yayılmaz, düşdüyü yer yanar. Yanan yerin bərpası mövcuddur. Bioklimatik 4 sm qalınlıqda panellər, içərisi polietilen köpüklə dolu və izolyasiyalı sistemdir. Rolling Roof eyni bioklimatik kimidir. Sadəcə panellər bir istiqamətdə qalır və yığılır. Hərəkətli cam tavan pult vasitəsilə idarə olunur və sabit cam tavanlarımız da mövcuddur. Şüşə rəngli və sadə, lamine və temper üzərində seçilir. Giyotin cam hərəkətli şüşələrdən ibarət, silinə bilir və düz sistem üzərindədir. Profil və şüşə rəngi müxtəlifdir. Sandviç panel bioklimatik görünümlü 1 sm qalınlıqda panellər və üzərindəki işıqlardan ibarətdir. Zip pərdə avtomatikdir. Günəş, həşərat və toz torpaqdan qorumağa malikdir. Dəmir cam perilla lamine, satin, temper şüşələrdən hazırlanır. Alüminium məhəccər profil rəngi və fiqurları özünüz seçə biləcəyiniz rahat sistemdir. Avtomatik qapılar, jalüz, panel, fotosel, hasarüstü jalüz, cam balkon sürgü və videoya sığdıra bilmədiyim bundan daha çox sistemlərlə qarşınızdayıq.